Salam, hər vaxtınız xeyir olsun. Muğan TV-nin efirində xəbər vaxtıdır. Günün baş xəbərlərinə birlikdə nəzər salaq. Rusiya-Ukrayna arasında münaqişələrin həll istiqamətində danışıqlar keçirildi. Ukrayna prezidenti döyüşməyi bacaran məhbusları azad etdi. Ukraynada olan azərbaycanlı sürücülərin təxliyəsinə başlandı. Hacıqabulda polis əməliyyat keçirdi. 5 nəfər həbs olundu. Ali təhsil müəssisələrinə tələbə qəbulu qaydaları açıqlandı. Zelenski növbəti 24 saatin Ukrayna üçün həlledici olduğunu bildirib. Ukrayna Prezidenti Volodymyr Zelenski, Böyük Britaniyanın baş naziri Boris Johnsonla telefon danışığında növbəti 24 saatin Ukrayna üçün kritik olacağını bildirib. Bu barədə Ukrayna mətbuatı məlumat verir. Johnson Zelenski'ye zəmanət verib ki, Böyük Britaniya və müttəfiqləri müdafiə yardımının Ukraynaya çatdırılması üçün əllərindən gələn edəcəklər. Johnson onu da əlavə edib ki, ölkəsi Ukraynaya əlavə 40 milyon funt sterlin köçürəcək. Bu pul Ukraynalılar üçün tibbi ləvazimatlara yönəldiləcək. Rusiya-Ukrayna arasında münasibətlərin həll istiqamətində danışıqlar keçirilib. Belarusda keçirilən Rusiya-Ukrayna danışıqları hal-hazırda davam edir. Bu mövzuda hansı nəticənin əldə edildiyi məlum deyil. Qeyd edək ki, görüşdə Rusiyanı bu ölkənin nümayəndə heyətinin danışıqlardakı rəhbəri, keçmiş mədəniyyət naziri Vladimir Medinski, Ukraynanı isə deputat Radada Xalqın Xidmətçisi fraksiyasının rəhbəri David Araxamiya təmsil edir. Ukraynadakı vəziyyətlə əlaqədar olaraq Azərbaycan Respublikasının vətəndaşları Bolqarıstan Respublikasından keçərək Türkiyəyə gedə bilər. Bunu Xarici İşlər Nazirliyinin rəsmisi Leyla Abdullayeva Muğan TV-yə açıqlamasında bildirib. Ukraynadakı vəziyyətlə əlaqədar bu ölkəni qonşu ölkələrə keçməklə tərk etmiş Azərbaycan Respublikası vətəndaşları Bolqarıstan Respublikasının ərazisini quru yolla tranzit keçməklə Türkiyə Respublikasına gedə bilərlər. Ukraynanı quru sərhəddi ilə qonşu ölkələrə keçməklə tərk etmiş vətəndaşlarımız Rumıniya ilə Bolqarıstan arasındakı bütün sərhəd keçid məntəqələri vasitəsilə Bolqarıstan Respublikasına, oradan isə Türkiyə Respublikasının ərazisinə keçməklə Azərbaycana səfər edə bilərlər. Bolqarıstan tərəfi Azərbaycan Respublikası vətəndaşlarının Ukrayna ərazisini münaqişə səbəbindən tərk etməsini nəzərə alaraq onlara münasibətdə ölkə ərazisindən tranzitlə keçmək üçün müvəqqəti olaraq viza tələbini ləğv etmişdir. Eyni zamanda vətəndaşlarımız sərhəd keçid məntəqələrində səyahət sənədini təqdim etməlidirlər. Bolqarıstan tərəfi həmçinin yaranmış humanitar vəziyyətlə əlaqədar Rumıniyadan quru sərhəddi keçmək istəyən Azərbaycan Respublikası vətəndaşlarından COVID-19 pasportunu və ya COVID-19-a dair PCR testinin negativ nəticəsini mütləq şəkildə tələb etməyəcəkdir. Vətəndaşlarımız yaranmış vəziyyətlə bağlı suallarını Azərbaycan Respublikasının Rumıniyadakı səfirliyi, Bolqarıstandakı səfirliyi, Türkiyə Respublikasındakı səfirliyi, habelə Türkiyənin İstanbul şəhərindəki baş konsulluğunda müəyyən olunmuş qaynar xətlər vasitəsilə ünvanlaya bilərlər. Son günlər dünya gündəmi olan Rusiya-Ukrayna münaqişəsinə Şirvan sakinləri münasibət bildirib. Daha ətraflı bölgə üzrə əməkdaşımız İbrahim Vəzirovun hazırladığı sorğudan biləcəyik. Siz Ukrayna dəstəkləyirsiniz ya Rusiyanı? Ukrayna. Səbəb? Ona görə ki, biz onların da torpağı, biz iki məlum olar. Biz də torpaq davası eləmişik. Müharibəyə qalib gəlmiş, Allah qusurlarda qalib gələr öz torpaqları. Ukraynaya dəstək verirəm də. Buna görə ki, Ukrayna yaxşı millətdir. Dəstək deyəndə ki, hər ikisi müttəfiqimizdir bizim. Ancaq Ukraynanı qərb ölkələri Amerika aldatdı. Heç bir kömək, heç bir meydanda qoydular tək. Belə. Bu savaşda Ukraynanın ümumiyyətlə günahı yoxdur, çünki onlar savaş olmağını istəmirdi. Ukrayna prezidenti döyüşməyi bacaran məhbusları azad edib. Real döyüş qabiliyyəti olan Ukraynalılar həbsdən azad olunacaq və qaynar döyüş bölgələrində günahlarını kompensasiya edəcəklər. Bunu Ukrayna prezidenti Volodymyr Zelenski video müraciətində bildirib. Onun sözlərinə görə, işğalçıya qarşı mübarizəyə qoşulmaq istəyənlər bunu etməlidir. Ona görə də qərar sadəcə mənfi qəbul edilməyib. Bu, müdafiəmiz baxımından da faydalıdır. Bundan başqa, antiterror fəaliyyətinin iştirakçılarına tətbiq olunan sanksiyalar ləğv olunacaq. Ukraynada olan azərbaycanlı sürücülərin təxliyəsinə başlanılıb.
Ukraynada olan azərbaycanlı sürücülərin təxliyəsinə başlanılıb. Bu barədə Azərbaycan Beynəlxalq Avtomobil Daşıyıcılar Assosiasiyası İctimai Birliyi məlumat yayıb. Bildirilib ki, ilkin olaraq Odessa şəhərində cəmləşən 6 yük nəqliyyat vasitəsinin Moldovaya keçidi təmin edilib. Rəqəmsal İnkişaf və Nəqliyyat Nazirliyi, Dövlət Avtomobil Nəqliyyatı Xidməti və Azərbaycan Beynəlxalq Avtomobil Daşıyıcılar Assosiasiyasının aidiyyatı qurumlarla apardığı danışıqların nəticəsi olaraq bu gün də Odessa limanı ərazisində olan sürücülərin eyni istiqamətdə yola düşməsi gözlənilir. Kiyev, Xarkov və digər regionlarda cəmləşən sürücülərin təxliyəsi istiqamətində də işlər görülür. Həmin sürücülərlə mütəmadi olaraq əlaqə saxlanılır, onların qayğıları ilə maraqlanılır. Azərbaycan Beynəlxalq Avtomobil Daşıyıcıları Assosiasiyası rəhbərliyinin tapşırığı ilə yanacaq problemi yaşayan bəzi sürücülərin bu problemi də həll edilib. Hacıqabulda polis əməliyyat keçirdi, 5 nəfər həbs olundu. Hacıqabul rayon polis şöbəsinin əməkdaşları tərəfindən qanunsuz saxlanılan odlu silah sursatının aşkarlanaraq götürülməsi istiqamətində əməliyyat tədbiri keçirilib. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Şirvan regional qrupundan Muğan TV-yə verilən məlumata görə rayon sakini Əli Zaidovun qanunsuz olaraq odlu silah saxlanılması barədə polis şöbəsinə əməliyyat məlumatı daxil olub. Kesirilən təxirə salınmaz tədbirlər nəticəsində həmin şəxs rayon ərazisində hərəkətdə olarkən saxlanılıb. Onun üzərinə baxış kesirilərkən lüləsi və qundağı kəsilmiş ox tüfəngi aşkar olunaraq götürülüb. Şöbə əməkdaşları tərəfindən narkotik vasitələrinin qanunsuz dövriyyəsinin qarşısının alınması istiqamətində keçirilən əməliyyat tədbirləri zamanı isə Hacıqabul rayon sakinləri İntiqam Əskərov və Rəşad Ağamaliyev, Şirvan şəhər sakinləri Elşad Rüstəmov və Vahid Bağrov saxlanılıblar. Həmin şəxslər narkotik vasitəsi olan heroin və psixotrop maddə olan metafetamin aşkarlanaraq götürülüb. Faktla bağlı Hacıqabul rayon polis şöbəsində cinayət işləri başlanılıb. Saxlanılan şəxslər barəsində həbs qəti imkan tədbiri seçilib. İbrahim Vəzirov, Muğan TV. Şirvan şəhər polis şöbəsinin əməkdaşlarının keçirdikləri əməliyyat tədbirləri nəticəsində narkotik satışı ilə məşğul olmaqda şübhəli bilinən şəxs saxlanıldı. Şirvan şəhər polis şöbəsinin əməkdaşlarının keçirdikləri əməliyyat tədbirləri nəticəsində şəhər ərazisində narkotik vasitələrinin qanunsuz dövriyyəsi ilə məşğul olmaqda şübhəli bilinən şəxs saxlanılıb. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Şirvan regional qrupundan Muğan TV-yə verilən məlumata görə şöbə əməkdaşları tərəfindən keçirilən tədbirlərlə şəhər sakini əvvəllər narkotiklərə görə məhkum olunmuş Namiq Zeynolov şübhəli şəxs qismində saxlanılıb. Onun üzərinə keçirilən baxış zamanı 30 qramdan artıq narkotik maddə olan tiryək yaşadığı ünvanda isə təmiz çəkisi 1 kilogram 200 qram olan tiryək və 205 qram psixotrop maddə metafetamin aşkarlanaraq maddi sübut kimi götürülüb. Faktla bağlı Şirvan şəhər polis şöbəsində cinayət işi başlanılıb. Araşdırmalar davam etdirilir. İbrahim Vəzirov, Muğan TV. Ali təhsil müəssisələrinə tələbə qəbulu qaydaları açıqlanıb. Ətraflı abituriyent jurnalından öyrənə bilərsiniz. Dövlət İmtahan Mərkəzi abituriyent jurnalının birinci nömrəsini nəşr edib. Mərkəzdən verilən məlumata görə, jurnalın bu nömrəsində ali təhsil müəssisələrinə tələbə qəbulu qaydaları qəbul imtahanlarının ikinci mərhələsi üçün, birinci, ikinci, üçüncü və dördüncü ixtisas qruplarına daxil olan fənlər üzrə qəbul imtahanı proqramları, ədəbiyyat siyahısı, tapşırıq nümunələri, balların hesablanma qaydası, xüsusi təyinatlı təhsil müəssisələrinə qəbul elanları və digər zəruri materiallar dərc olunub. Qəbul imtahanı modelinə əsasən hər fən üzrə 30 tapşırıq təqdim olunur. Bu tapşırıqların 22-si qapalı, 8-i isə açıq tiplidir. Açıq tipli tapşırıqlardan 3-ü yazılı şəkildə cavablandırılması tələb olunan situasiya, mətn və yaxud mənbə əsasında hazırlanan tapşırıqlardır. Digər açıq tipli tapşırıqlar uzun müddət istifadə olunan hesablama, seçim, uyğunluğu müəyyən etmə tipli tapşırıqlardır. Yazılı şəkildə cavablandırılması tələb olunan tapşırıqların hər birinin sonunda müvafiq tapşırığı yerinə yetirmək üçün yer ayrılıb. Mart ayının ilk 3 günü hava şəraiti necə olacaq? Bunu sıradakı video materialdan biləcəyik. Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə, martın 1-də havanın dəyişkən buludlu olacağı, arabir tutulacağı, əsasən yağmursuz keçəcəyi bildirilir. Gecə və səhər bəzi yerlərdə duman, çiskin gözlənilir. Cənub küləyi saniyədə 8-13 metr artacaq. Havanın temperaturu gecə 7-9, gündüz 10-14 dərəcə isti olacaq.
Martın 2-sində havanın dəyişkən buludlu olacağı, arabir tutulacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Səhər bəzi yerlərdə duman, axşamsa çiskin olma ehtimalı var. Cənub şərq küləyi saniyədə 5-10 metr əsəcək. Havanın temperaturu gecə 5-8, gündüz 11-15 dərəcə isti olacaq. Martın 3-də havanın dəyişkən buludlu olacağı, arabir tutulacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Cənub-qərb küləyi 7-12, gündüz arabir 15 metr saniyə olacaq. Havanın temperaturu gecə 5-8, gündüz 10-13 dərəcə isti olacaq. Bugünlük bizdən bu qədər. Sağ olun, salamat qalın.